Həyat yoldaşın gəlibdi, Ayasudə. Deməli, barışmaq istəyirsən. Bəli. Necə barışmaq? Yəni, şərtlərini bir də bilək. Şərti olacaq ki, məsəl üçün, böyük bac, qardaş arvadım, nə mənim evimə gələcək, nə onun evinə gələcək, heç bir aramızda yəni, geliş-gəliş olmayacaq. Yox. Başqa şərtin nədir, hamısını deyir? Başqa şərtim yoxdur. Kişi deyir ki, bacı, qardaşının yoldaşı gəlməsin, bir də atamla, anamla yaşayacaqsan. Sən nə deyirsən? Mən atası, anasıyla. Hə də deyir, atamla yaşamalıdır da, bərabər. Xeyr, bir evin içində. Xeyr, ayrı. Yəni mən də bu şərti. Allah xeyir versin. Mən gedə bilərəm xoşbəxtə xanım. Ayrı nəyə görə? Necə? Mən gedə bilərəm. Mən bu vəziyyətə salıb bura çıxardı 11 ildə. Ona dəfələrlə şans vermişəm. Daha bu şansı ona vermək istəmirəm. Çünki bizim həyatımız həyat olmuyor. Mən tək başına nə qədər ailə ayaq üstə tutum. Qadın nə qədər tək başına yürüyür, tək başına uşaq böyüdür. Üzr istəyirəm böylərdən. Amma indi mən sənin yanında olacağam. Mahir kişi də mənə dünən söz verdi. Gəl bu atı, daşı tökə təyindən, barış bu oğlan. Bax, bu nədir, bu qızı hardan alıb bu sənədir? Lənkərandan. Beyin MRT-si. Lənkərandan alıb sən. O gəlini bilir də, o gəlini bilir, o qayda qanunları bilir. Biz belə şeylərə düşməmişik, biz belə şeyləri... Ay qardaş, bir dəqiqə deyəlim. Gəlinlə də döymüsən sənət deyə orada. Mənə başım çıxmır. Gəlini düşmüsən nə qardaş arvadın üstünə. Sual verirəm, mən burada olmuşam o hadisədə. Sən baxmadın. Atan, atası döyür. Oğlan döymüyüb də. Oğlan o vaxtı Bakıdaydı. Hədə, bu oğlanla niyə barışmırsan? Döymüyüb, ona yalan deyir o. İfadəsi səhvdə onun. Dünən Mahir kişi dedi ki, uşaq, xəstə uşağımı vurdu. Başı yaralandı, özümü saxlaya bilməyib, gəlini vurdum ki, mənim nəvəmi niyə bu günə salır? Xəstə uşağı vurmamışam, belə şey olmayıb, xoş gədəm. Özün demədin ki, əlimlən sən. Xoş gədəm, ay qız, əlimlən sən. Dünən dedin, ey, dünən dedin. Dünən sən dedin. Dünən sən dedin. Uşağa deyib, ay qız. Ay, ay, xarşan. Uşaq alnı yarılıb, ey, alnı yarılıb uşaq. Birinci mərtəbədə mənim qəbulumda bu qız iki gün əvvəl Tamirlanı sevdiyini, onunla barışmaq istədiyini, Tamirlanla onun arasına bir qadının girdiyini, yuvasını yıxdığını deyirdi. Amma indi bu qadın bütün fikirlərini dəyişdi, aydındır. Mən yenə də son şans olaraq... 100 dənə qadın da gəlsəm, amma uşaqlarımdan qabaq döyürməcəm. Ay mühəndis bəy, xoş gördük sizi. Mələkim, xoş gördük xanım. Mən barışdırmaq istəyirəm bunları. Mən deyə çaxsaq, razı deyirəm bunların barışmaqına. Aa, razı deyilsən. Bu Tamirlanla bir hörmətsizlik görmüsən, düzün deyirəm. Tamirlandan xeyr, bir hörmətsizlik görməmişəm. Atası anasından görmüşəm, o Tamirlandan yox.